Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının Kazan şəhərində məktəbdə atışma baş verib və hadisə nəticəsində 8 nəfər həlak olub. Qeyd edim ki, həlak olanlardan 7-si 8-ci sinif şagirdləridir və onlardan 4-ü oğlan, 3-ü isə qızdır. Atışma nəticəsində həmçinin bir müəllim də həlak olub. Və təqdim etdiyimiz kadrlardan da gördüyünüz kimi atışmadan xilas olmaq istəyən şagirdlər özlərini məktəbin 3-cü və 4-cü mərtəbəsindən yerə atıblar. Və qeyd edim ki, atışmaya səbəb olan artıq terrorist Rusiya hüquq-mühafizə orqanları tərəfindən saxlanılıb və hadisə yerinə artıq Tatarstan prezidenti Minixanov da gəlib və nəzərinizə çatdırmaq istərdim ki, sabah Tatarstanda artıq matəm günü elan olunub. Rusiya Federasiyasının prezidenti Vladimir Putin də məktəbdə baş verən atışma ilə bağlı Rusiya Federasiyasının baş naziri Mikhail Mishustinin məruzəsinə qulaq asıb, dinləyib və qeyd edim ki, Vladimir Putin məktəbdə həlak olanların yaxınlarına və qohumlarına dərin hüzunla baş sağlığı verib və prezident qeyd edib ki, zərər çəkmiş hər bir insan tibbi yardımla tam şəkildə təmin olunmalı və şagirdlərə psixoloji yardım da göstərilməlidir. Son məlumatları da diqqətinizə çatdırmaq istərdim. Qeyd olunur ki, xəstəxanaya yerləşdirilən 20 nəfərdən 6 nəfər tələbənin vəziyyəti ağır olaraq qiymətləndirilir. Və son məlumat da yenə diqqətinizə çatdırım. Qeyd olunur ki, məktəbdə mühafizə sistemi olmayıb. Bununla bağlı, hadisə ilə bağlı real tamaşaçılarını məlumatlandırmaqda davam edəcəyik. Realda qalın, ən son məlumatları bizdən alın.